Başa kalsın mən bəy, papaya buna bax bir dənə. Çox mənə maraqlı gəlir həqiqətən bu məhsul da. Yenə də öz dükanımdan götürmüşəm. Sizlər üçün təqdimat eləmək üçün açacağam. Çox qəşəng, çox əla. İynən çox maraqlıdır. Ancaq beləsini elə bil ki, ətdir həqiqətən. Ətə oxşayır, çox yumşaqdır. Nə buna baxın. Birbaşa kalsium mənbəyidir. Sümükləri möhkəmləndirmək üçün, ürəyin fəaliyyətini yaxşılaşdırır və vitamin deposu. Bax belə papayadır. Azərbaycanda bitmir, xarici ölkədən gəl. Dadına baxaq. Bismillah. Xırçıltılı dadı var. Çox maraqlıdır. Yəni heç bir meyvənin dadına oxşamır, ancaq dadlıdır, bəyəndim. İndi burada isə çikori mədə-altı vəzi, qaraciyər, şəkər, insulin və toxluq yaradıcıdır. Mən kofeni dediyim kimi sevmirəm. Kofe əvəzi bax bunu içirəm. Burada hal-hazırda açdığım kakaoludur. Kakaolu çikori, bax belə gördüyünüz kimi bir stəkan suya buradan bir çay qaşığı götürürük belə. Bax beləsinə bir çay qaşığı bir stəkan suya qatırıq, qəşəng. Yəni ehtiyac yoxdur ki, bunu cəzvədə falan dəmləyəsiniz. Bura hazırdır. Qatdıq, rahat. Belə qəşəng qarışdırırıq. Baxın, bax belə öz rənginə çıxır. Hazır. Dadına baxaq indi. Burada isə nə gətirmişdik biz? Pastilla, bez saxır. Tərkibində şəkər yoxdur. Rahatlıqla uşaqlarınıza da verə bilərsiniz. Şəkəri olanlar da çikorini belə düzəldib rahatlıqla içə bilərsiniz. Malinalının dadına baxacağam. Bu isə malinalıdır. Açaq görək bu necə bir şeydir. Bax belə bir qəşəng məhsuldur. Dediyim kimi hər bir məhsul öz ünvanımızda satılır. List bax beləsinə rahatlıqla siz də gedib alıb dadına baxaq. Super, çox əladır. Rahatlıqla uşaqlarda verib özünüz də qəbul edə bilərsiniz. Çikorin də dadına baxaq. Biraz çikorin çox qatdım. Yəni bir dolu qaşıqdan hardasa az qatmaq lazım idi. Bir çay qaşığının tam dolanda xörək qaşığı olur. Bir çay qaşığı normal bəs eləyir. Bismillah. Acıdır. Eynən kofe kimi acıdır. Ancaq dediyim kimi heç bir ziyanı yoxdur. Kim istəsə gəlib ünvanımızdan bu məhsuldan da ala bilərsiniz. Çikoridən də ala bilərsiniz, lavaşlardan da ala bilərsiniz. Bunu çox bəyəndim dadına. Mükəmməl bir məhsuldur. Kim istəsə buyurub gəlib ünvanımızdan ala bilərsiniz. Səhifəmizə abunə olub videolar bəyənsəz belə gözəl videolar inşallah gələcək. Sağ olun.